Aziz həmvətənlər və bütün dünya insanları, mən də öz tərəfimdən Urmu Gölünün qurudulmasına etiraz olaraq Duz kampaniyasına qatılıram. Çünki bu faciənin dünya ictimaiyyətinə çatdırması vacibdir. Hər bir insan ki biz istəyirik insanlarımız orada yaşasınlar. Biz gələcəyimiz üçün uşaqlarımızın öz vətənimizdə, öz torpağımızda yaşaması üçün bu etirazımızı bildiririk. Və mən öz tərəfimdən əziz dostum Toğrul Atabayı və Azərbaycanın dəyərli jurnalisti Elnur Eltürkü və Eldar bəy Qaradağlını bu kampaniyaya dəvət edirəm.